Instagramda Mehdi doktoru gördüm. Bir uzun müddətdir ki, mən akne vulgarusdan əziyyət çəkirdim. 3 ay seansında nəticəni əldə etdim, yəni nəticə çox mükəmməldir. Artıq 7-8 seansım bitəndən sonra 3 aydan bir müayinələrə gəlirəm. Üzüm təmizdir, yəni razıyam nəticədən. Uzun müddət idi, 5-6 il idi təqribi var idi. Neynəsən də təmizlənmirdi. Amma indi şükür təmizlənir. Aknelerime evvel çok eziyet çekirdim, özgüvenimi salırdı. Sonra birden Instagram'da Mehdi doktorun Instagram sayfası karşıma çıxdı ve neticemden çok memnunum. Mehdi hekimden çok razıyam, Allah ondan razı olsun. 4 ildir mən eziyet çekirdim rozatıya da, 3 ayın içinde sağaldı. Ne maraqlıdır ki, onların dərisi neçənci seansdan etibarən yağlılıq azaldı, səpkilər qurudu. Neçənci seansda irəlilədi bu. Akne müalicəsində yeni başlamış pasiyentimizin bu müalicəni tamamlamış pasiyenti olan sualı. Birinci seans pasiyentlər belə bir sual ünvanlayıb ki, yağlılıq və aknelərin azalması neçənci seansdan başladı. İkinci seansdan hiss elədim ki, üzümdəki yağlılıq azalıb. Aknelərin azalması isə 4-5-ci seanslarda artıq həqiqətən çox azalmışdı.